Gördüyünüz kimi müştərimizin evində kombimiz Nobella kombisidir. Müştərimizin şikayəti kombimizdə Y6 xəta kodudur. Kombimiz toka takırıq, kombi işləyir. Gördüyünüz kimi kombini 50 dərəcəyə qoymuşduq, 55-ə çatıb fasilə elədi. Kombi söndü, fasiləyə keçdi. Gördüyünüz kimi kombi fasilədən yenidən qayıdıb işə düşdüyü də işə düşmür, Y6 yazır. Bunda bir çox problemlərdən olur. Kombimizdə yerləşən fan motor, hava prosestat, şunurlarda bağlantılarda olan qopmalardan olur və platadan əmələ gələn problemdən olur. İndi isə fasiləyə getdi. Kombimizdə problem çox güman ki, platadan olan problemdir. Gördüyünüz kimi kombimiz fasilədən qayıdıb işə düşə bilmədi. Y6 kodunu yazdı. Kombimizin platası təmir mümkün olduqda təmir edirik. Olmadıqda dəyişib yerinə yenisini. Gördüyünüz kimi kombimizin platasını təmir etdirdiyindən sonra yerinə bağlamışıq. Kombimiz artıq işləyə vəziyyətdə olacaq. Kimi kombimizin platasını təmir yerinə bağladıqdan sonra kombimiz artıq işləyə qaydadadır. Gördüyünüz kimi işləyir. Alıb görürsünüz. Kombimiz normal qaydada öz iş prinsipini yerinə yetirir.